ya sübh namazını qılırsan, Allahla münacat edirsən, zikir edirsən. Bunlar insan qəlbin sağlam edir, insan qəlbin salamat saxlayır. O ki, bir günah qabağına çıxanda Allah yadıva düşür, qaçırsan o günahdan, bu insan qəlbin sağlam saxlayır. Əks halda qəlb xarab olacaq, sağlam qala bilməyəcək. İnsanda mexanizm belədir, insan əməllərini düzəldir, əməllər də insanı düzəldir. Bu qarşılıqlı baş verir. Sən namazını düzəldirsən, namaz da səni düzəldir. Əgər mən namazımı riyadan xalisləşdirə bilsəm, bu olur düz namaz. Mən namazı düzəldəndə o namaz da məni düzəltməyə başlayır. Əgər mən azam veriləndə gedib başqa işlə məşğul olmuram, işlərimi qoyub gedib namazın dalınca gedirəmsə, mən o namazı düzəldirəm. O namaz da qayıdır, məni düzəldir. Biz əməllərimizi düzəldirik, əməllərimiz də bizi düzəldir. Bu baş verir, bu cür mexanizm baş verir. Mərhum Əllamə Təbatabayinin qəşəng bir dənə sözü var, deyib, bir xəstəyə bir dərman verəndə o xəstə dərhal sağalmır. Elə dərmanı verən kimi sağalmır. Hər gün biraz qabağa getməyə başlayır. Hər gün biraz halında dəyişikliyi baş verməyə başlayır. Bir də görsən, məsələn, bir aydan sonra sağaldı. Bir aydan sonra düzəldi. Dərmanı içən kimi düzəlmirsən. Günbəgün amma qabağa getməyə başlayırsan. Günbəgün düzəlməyə başlayırsan. Qur'an-ı Kerim bizim ruhumuzun dərmanıdır. Bir dəfə açıb oxuyan kimi düzəlməyəcək. Amma hər gün oxusaq, günbəgün hiss eləyərsən ki, dünənkindən fərqim var. Bir həftə dalbadal oxuya bilsək, ondan hiss eləyərsən ki, keçən həftədəki ilə bu həftədəkində bir fərq var. Çünki ruhumun dərmanıdır, ruhuma şəfadır. Qəlbimi sağaltmağa başlayır. Qur'an-ı Kerim dərmandır. Əhl-i beyt həkimdir. Allah ona görə kisin qərar verib. Nə əhl-i beytsiz Qur'andan faydalana bilərsən, nə Qur'ansız əhl-i beytdən faydalana bilərsən. Mümkündür. Çünki bir xəstənin sağalması üçün onun həm həkimə ehtiyacı var, həm dərmana ehtiyacı var. Tək həkim var, amma dərman yoxdur. Necə sağalsın? Nə qədər də belə savadlı həkimdir, mütəxəssis həkimdir, xəstəliyin bilir kökü hardadır, amma dərman yoxdur ki, sağaldasan. İndi əksin fikirləş, xəstəlik var, həkim yoxdur, amma dərman var. Bunu necə istifadə edək? Necə ataq? Necə atsaq bizə fayda verir? Hər dərmanı ilə istədiyin kimi atsan fayda verir, bəlkə səhv atarsan öldürər səni. Düz istifadə eləməzsən, bir az da pis günə qoyar səni. O dərman o deməyir ki, həmişə yaxşı olacaq. Gərək mütəxəssisin sözü ilə o dərmanı istifadə eləyəsən. Onda yaxşı olur. Allah Peyğəmbərin vasitəsi ilə ona görə buyurur, sizin üçün iki dənə əmanət qoyub gedirəm. Qur'an və mənim itirətim. Və Peyğəmbər buyurur, bunların hər ikisindən möhkəm yapışın. Birindən möhkəm yapışsaz, o birisini bıraxsaz, Peyğəmbər bunu zəlalətə düşəcəksiniz. Nicat tapmağın yolu yalnız və yalnız bunun ikisindən bir vaxtda, eyni vaxtda yapışmaqdır. Yoxsa təsəvvür elə girmirsən bir dənə aptekə, orada min cürünə dərman var. Hər xəstəliyin dərmanı var. Amma həkim yoxdur. Hansı dərmanla seçib götürəsən? Mənim xəstəliyimin dərmanı bunlardan hansıdır görürsün ki, həkim lazımdır, nüsxə yazsın, versin, deyirsən, bax, get bunları al, iç düzələcəksən. Ona görə həm əhl-i beyt lazımdır, həm Qur'an lazımdır. Bunlar ikisi eyni vaxtda bizə lazımdır. Nə aşağı, nə yuxarı. Özə bir söz necə təbibdirlər? Əl-Əleyhissalam Nəhcül Bəlağada buyurur, təbibun dəvvarun bitibbi. Bunlar belə həkimdə öyrlər ki, otursunlar, gözləsinlər, xəstə gəlib bunlara müraciət eləsin. Yox. Bunlar
səyyar həkimlərdilər. Bunların dərmanı əllərində özləri gəzirlər qapı-qapı. Bir var xəstə həkimin yanına gəlsin, bir var həkim xəstənin yanına gəlsin. Əleyhissalam buyurub, bunlar səyyar həkimlərdir. Özləri xəstəni tapanlar, gedərlər xəstənin yanına, xəstəni müalicə edərlər. Gözləməzlər, gəlsin mənə xəstəliyini desin. Yox, bunlar bu cür həkim deyirlər. Səyyardırlar, özləri gəzirlər. Hədisdə var, imam əyləşmişdi, Məhəmməd ibn Müslüm də əyləşmişdi yanında. Axı, bunlar ki, həkimdirlər, insan xəstəliyini müəyyən eləyə bilirlər. Baxdı Məhəmməd ibn Müslümə, dedi, təvazuə. Məhəmməd ibn Müslüm, biraz təvazukar ol. O deyir, mən başa düşdüm ki, neçə vaxt imiş mənim içimə qürur düşübmüş. Neçə vaxtı özüm-özümü bəyənməyə başlamışam. İçərimdə məniyyət yaranıbmış. Özümü biraz uca bilirəm, özümü biraz yüksək bilirəm. İmam baxdı və baxan kimi xəstəliyi müəyyən elədi. Və dərhalda müalicə elədi ki, təvazökar ol. Yəni, biraz aşağı düş, bu qədər qalxmağa ehtiyac yoxdur. Məniyyət, qürur insan üçün ən təhlükəli xəstəliklərdəndir. Bu, bir dənə bəladır insanın içərisində olsa, insanın qəlbini xəstə eləyər. Bu, bir dənə bəladır, heç vaxt imkan verməz bu insanın içərisində ola-ola insan sağlam qəlbə malik olsun. Mütləq insanın qəlbini xəstə eləyəcək. Görürsən, düşür insanın içərisinə, harada özün göstərməyə başlayır. Adam başlayır yavaş-yavaş məşhur olmaq istəməyə. İstəyirsən, məşhur olasan, sənə çox adam tanısın. Hər yerdə səndən danışsınlar. Hər yerdə sənin hörmətin olsun. Hamı səni seçsin, hamı səni saysın. Addı-sanlı olmaq istəyir insan. İnsanın içinə düşəndə bu, insanda bu yaranır. Və adamın qəlbini ən çox xəstə eləyən mənəvi xəstəliklərdən biri budur. Ki, insan tanınmış olmaq istəsin. Bu, insanın qəlbini çox viran eləyir, çox xaraba günə qoyur. Bu, alimlərdən biri var idi. Deyir, bizim bir tələbə yoldaşımız var idi, oxumuşdu. Bizdən də təhsil, bəlkə də savadda deyir, çox oxumuşdu. Amma özün gizlədirdi. Mən də istəyirdim biraz onu tanıtdırım ki, cəmaat da bunu tanısın. Nə qədər istəyirdim tanıtım, razılaşmırdı. İmkan vermirdi, şərait yaratmırdı. Ondan sonra bir dəfə mənə dedi, sən bu işlə məşğul olma, çalışma məni tanıtdırasan. Dedi, mən neçə illərdir zəhmət çəkmişəm, əziyyət çəkmişəm, məçhul olum, gizdin olum. Mən bunun üstündə neçə il zəhmət çəkmişəm, cəmat məni tanımasın. Sən indi bundan sonra, bu boyda zəhmətimdən sonra istəyirsən məni məlum eləyəsən, sən məni aşkara çıxardasan. İstəmirəm mən bunu. Demirəm, o düz eləyir. Amma istəyirəm bunu çatdırım ki, insanın qəsdi gərək bu olmasın. Ki, necə eləyim məni çox adam tanısın? Bu, bir dənə bəlaya çevrilir onda. Əxlaq alimlərinin bir dənə qəşəng sözləri var. Deyirlər, sən nə qədər ki, tanınmamsan, özünsən. Elə ki, tanındın, özgəninsən. Və sən özvə məxsusdur. Sən nə vaxta qədər özvə məxsus ola bilərsən? Deyirlər, tanınmayana qədər. Heç kəs ki, səni tanımırsa, özvə məxsussan. Elə ki, tanındın, artıq başqasına məxsus olursan, özvə məxsus olmursan. Və heç vaxta görə insan hədəfi buna çevrilməsin. Ki, mən necə eləyim tanınmış adam olum. Bu, heç vaxta görə hədəf olmasın. İnsanın kamalı bunda deyil, insanın üstünlüyü bunda deyil. Ümumiyyətlə, insanın kamalı bundan ölçülmür ki, bu tanınmış adamdırsa, demək, bu düzgün, həmişə düz danışır. Hər nə eləyirsə, düz eləyir. Yaxşı olmağın meyarı tanınmış olmaq deyil. Biz bunu qatışdırmayaq. Bir adam tanınmış adamdır. Məlumdur ki, bu hələ yaxşı adamdır.
Meyar insanın yaxşı olmasının meyarı budur ki, bunun bir sən nə qədər sözün adam qulağa sür, yəni yaxşıdır. Dünyada o qədər haram oxuyanlar var ki, tanınmışdılar. Bunlar yaxşı adamlardırlar. Tanınmaq meyar deyil sən hələ yaxşı olub pis olmaqla. İnsanın əməlinin meyarı bilsən nədir? Bax gör vəzifəsinə əməl eləyir ya yox. Meyar budur. Bax gör həmin adam öz vəzifəsinə düzgün əməl eləyə bilir ya yox. İnsanın kamilliyi bundadır. İnsanın üstünlüyü bundadır ki, vəzifəsinə əməl eləsin. Bu adam üstün adamdır, kamil adamdır. Yəni müəyyən eləyə bilərsən ki, mən nə etməliyəm? Nə iş görməliyəm? Harda olmalıyam? Allah harda olmağımı istəyir, necə olmağımı istəyir, Allah məni necə görmək istəyir. Və bunu müəyyən eləyə biləsən və bunun üstündə çalışırsan, bu vəzifəvi təyin eləməkdir. Və budur insanın üstünlüyü. Bu adam üstün adamdır. Və bir nəfər deyirdi, mən evdə hal tapmışdım, mənəvi bir hal tapmışdım. Öz otağımda. Atam da məni o bir otaqdan çağırırdı. Mən cavab vermədim. O məni çağırdı, mən cavab vermədim. Ki, birdən cavab verərəm, o mənəvi hal kitabmışım, o hal dağılar gedər. Bu hal mənəvidir ki, bu hal şeytani haldır. O elə bilir mənəvi hal tapıb. O necə mənəvi hal ola bilər ki, insanın valideyni çağırdı, yox, cavab vermə, halım dağılar. Vəzifəsini əməl eləyə bilmir. Görürsən, adam var, deyirsən ki, gedək bir dənə xəstə var, çox ağır vəziyyətdədir. Deyir, mən indi yarım saatdan sonra ziyarət aşura oxumalıyam. Belə boşa düşmüyüm ki, ziyarət aşura oxumaq elə ondan ötürüdür ki, sən sabah bir xəstənin qapısına gedəsən. Sən o xəstənin qapısını açmayacaqsan, o ziyarət aşura kimə lazımdır, nəyə lazımdır? Kim üçün oxursan o ziyarət aşuranı? Nə üçün oxursan o ziyarət aşuranı? Adam eləyir. Amma vəzifən hardadır, nədir? Səndən indi nə tələb olunur? Bəzən heç buna fikir vermir. Elə edir, gedir. Yox, bu cürdür. Gəlib baxasan, müəyyən eləyəsən. Müharibədə idilər, Həzrət Əliyə dedilər, Muaviyə öldü. Görün, imam nə danışır ha? İnanın Allah, adam bəzən baxır, görür ki, İslam... Bəlkə də biz özümüz İslamı bilməm, düz başa düşmüşük, düşməmişik. Gəldilər, dedilər, Muaviyə öldü, imam dedi, yox, ölməyəcək. Hələ yaşayacaq, hələ hökumət eləyəcək, hələ bu işləri görəcək. Dedilər, ağa gör, Muaviyə ki, əgər hökumət də quracaqsa, da biz niyə gəlmişik burada vuruşuruq? Gəlmişik Muaviyəyə qarşı vuruşaq. Bir halda ki, Muaviyə ölməyəcək, hələ hökumət də quracaq Muaviyədə. Biz burada neçə vaxt aylarla əziyyət çəkirik. Nə üçündür? İmam üstünə deyir. İmam buyurdu, məzirətən ilə Rəbbi. Mən bura gəlməmişəm Muaviyəni öldürüm, qalib gəlim, nəsə. Bunlar da hədəfim. Mən bura gəlmişəm, istəyirəm Allah qabağında üzrüm olsun. Sabah Allah məndən soruşsa ki, həmin vaxtı sən neynədin? Deyim ki, mən getdim onunla vuruşdum. İndi öldü ya ölmədi, bu şərtdir. Mənim üçün bu şərtdir ki, bu gəlsin, mütləq mən bunu öldürüm. İndi ölsə də, ölməsə də, mən indi ki, vəzifəm bununla vuruşmaqdır, cihad eləməkdir. Gəlmişəm, cihad eləyəm, da indi nə olar, olar. Şərtdir bu, qalib olun. Bu əməl eləyəndə gərək heç vaxt özümüzü qəsd eləməyək. Heç vaxtı özüvə görə əməl eləmə. Nəsə bir şey deyim, qəstim orada özümdür. Yox, heç vaxt belə olmasın. Bütün əməllərdə dostluq eləyirsən, qəstin özün olma. Allah olsun. Biri ilə bir şəriklik eləyirsən, orada qəstin özün olma. Şərik olanda da Allaha görə şərik ol. Dindarlıq eləyirsən, özünü qəsd eləmə o dindarlıq eləyəndə. Özünü niyyət eləmə o dindarlıq eləyəndə.
özünə sərf eləyəcək dindarlıq eləmə. Özümə sərf eləyəcək dindarlığı qoyun bir kənara. Belə dindarlıq lazımdır. Allahın səndən istədiyi kimi dindar ol. Nəinki özüm istədiyim kimi dindar olum. Bu fayda verməyəcək. Bu dini təbliğ edirsən, bu dini Allahın istədiyi kimi gərək təbliğ edəsən. Bu dinin təbliğ eləyəndə özümüzü qəst eləməyi, özümüzü qoyaq bir kənara. Görürəm, bu çətin şeydir, asan şeydir. Amma bu din onda yayıla bilər, bu din onda cəmiyyətdə faydalı ola bilər ki, biz özümüzü kənara qoyaq. Özümüzə sərf eləyəcək sözləri seçməyək ancaq. Özümüzün xoşladığımız sözləri seçməyək ancaq. O sözlərdən ancaq belə danışmayaq ki, onlar bizə lazımdır. Yox, belə danışmayaq, bunları qoyaq bir kənara. Allaha lazım olan sözləri danışaq. Allahın dininə lazım olan sözləri danışaq. Bu din bundan ötürü gəlməyib bizə. Biz bundan istifadə edək, özümüzü nümayiş elətdirək. Bundan ötürüdür, vallah bundan ötürüdür. Adama icazı veriblər, İmam Sadiqdən hədis deyəsən, İmam Baqirdən hədis deyəsən, Peyğəmbərdən hədis deyəsən. Vallah bizə bundan ötürü icazə verməyiblər, ha ki, bundan hədisdir, bunun vasitəsini özvü nümayiş elətdir. Vallah bizə bundan ötürü icazə verməyiblər. Bizə deyiblər, danışın, İmam Sadiqi cəmat sevsin. Səni yox, məni yox. Mən kiməm ki, cəmat məni sevsin? Mən danışım, elə danışım, gərək sən İmam Baqiri sevəsən, Peyğəmbəri sevəsən. Gəldilər Ayətullah Bəhcətin yanına. Dedilər, ağa, alim tələbələr idi, gedirdilər təbliğə. Bir dənə nəsihət elə biz gedək. Arifdir də, hikmət sahibidir. Deyilər, bir neçə dəqiqə fikirləşdi. Sonra baxdı onlara, dedi, indi ki, gedirsiniz mənbərə çıxacaqsınız təbliğ eləməyə. O mənbərdən insanlara özünüzü tanıtdırmayın. O mənbərdən insanları özünüzə dəvət eləməyin. Allaha dəvət eləyin. İnsanları Allaha dəvət eləmək lazımdır. İnsanı özümüzə dəvət dinin heç bir yerində yoxdur. Heç kəsə də icazəsi yoxdur. İnsanları gərək Allaha istiqamətləndirəsən, o tərəfə getsinlər. Özümüzü qoyaq bir kənara, özümüzə sərf eləyəcək dini qoyaq bir kənara. Bir sürüyə bir canavar girsə, əvvəldə bir sünəniyər, əvvəldə çatdığı qədər, bacardığı qədər sürüdəki heyvanlara ziyan vurmağa çalışar. Hansını boğa bilsə, boğar atar yerə, boğar atar yerə, axırda bir dənəsini götürüb aparacaq. Mən görmüşsəyəm, canavar bir sürüyə girsə, sərsə durasın, görürsən, birdən məsələn 20 dənə qoyunu boğub atıb yerə. Amma bir dənəsini aparıb. Bunun təbiəti bu cürdür. Canavarın təbiəti bu cürdür. Bu ki, yırtıcıdır, girsə bir dənə sürüyə, ancaq özünün ehtiyacı olduğunu götürüb aparmaz. Nə qədər bacarır, bacardığı qədər ziyan vurar, axırda birini aparır. İmam hədis deyir. Buyurub, bir sürüyə 2 dənə ac qurt, ac canavar girə, daraşa, oranı nə günə qoyar, nə vəziyyətə qoyar? İmam buyurur, 2 şey var ki, insanın dininə girsə, insanın dinini o vəziyyətə qoyar, insanın dinini xarab eləyər. Burada birincisi məqamdır, cah cəlaldır, tanınmışlıq xəstəliyidir, şan şöhrət xəstəliyidir ki, insanın dininə girsə, İnsanın dininə elə bir 2 dənə ad canavarı bıraxmışsan, hər tərəfindən yırtarlar. İkincisi burada pula olan məhəbbət. Biri şan şöhrət, biri də pul məhəbbəti, sərvət. Bu 2 dənə şey dinimizə girsə, Allah uzaq eləsin. Elə bir 2 dənə ad canavarı bıraxmışsan dinivə. Dinin xarab eləyər adamın.